Tofiq Bayramovanın Respublika stadionunda herkesin böyük maraqla izlediği Qarabağ futbol komandası Almanya Bundesligasının lideri Bayer'le yüzüne gelip. Oyun Bakı vaxtıyla saat 21.45'de başlayıp. Oyunun baş hakimi Fransalı Benua'dır. Maçın 26. dəqiqəsində Benzia hesabı açaraq Qarabağı 1-0 önə keçirib. Juninho 45 plus 2-ci dəqiqədə hesabı 2-0 edib. Lakin 71-ci dəqiqədə Bayern oyuncusu Witz gol vuraraq hesab arasındakı fərqi 2-1-ə indirib. Hazırda qarşılaşma böyük həyəcanla davam edir. Almanlar 90 plus 2-ci dəqiqədə hesabı bərabərləşdirdi. Belə ki bu dəfə Şik fərqlənərək 2-ci golu vurdu. Beləliklə oyun 2-2 hesabı ilə başa çatdı. Məlumat üçün onda qeyd edək ki, cavab oyunu martın 14-də Leverkusen'də keçiriləcək.